Salam əziz müştərilərimiz, yeni yupkalarımız gəldi. Paçka paçka hər cür çeşidləri var. Aç bura qoy, hamısından çəkək videosunu. Stretch na boyda böyük bədəndir. Böyük razmerlər üçün yekə bədənlər. Çox super materialları da var. Stretch vidi. Qəşəng cibləri də var. Yəni dizdən olan yeni yupkalarımızdı, paçka paçka varımızdı. Bax bu cür. Paçka ilə gəldi, yeni gəlib. Hansı bölgəyə istəsəz 500 dənə, 1000 dənə yığıb yollaya bilərik. Ardı gəlir cinslərdə, cins yupkalarda stretch bir material. Çox qəşəng rəngləri də var. Stretch bir materialı var, çox gözəl yupkalardır. 057719355 əlaqə nömrəmizdə əlaqə saxlayın. Məlumat üçün 0 Azərbaycanın hər bölgəsi ilə işləyirik. Bütün rayonlara mal göndəririk. Topdan satış 1.50-dən 3 manata kimi mallarımız var. Hansı bölgəyə istəsəz, yenə deyirəm, Naxçıvana kimi mal çatdırılmamız var. Topdan çatdırılmalıdır. Yəni 100 dənə, 200 dənə seçirsiniz, yığırsınız, biz də göndəririk. Yeni gələn bu yupkalarımız da bu cürdür. Bütün rəngləri də var, rəng bərəngdə. Hər rəngindən əldə eləyə bilərsiniz. Tünd yaşıl rəngi də, bax bu rənglərindən də götürə bilərsiniz. Hansı bölgəyə deyirsəz, yenə deyirəm, çatdırılmamız var. Mağazamız Sədərə Ticarət Mərkəzindədir, 5-ci sıra, 2-ci korpus, mağaza 20. Tapa bilməsəz, zəngilin yeri ünvanı deyək. Xırdalanda və Lökbatanda mağazalarımız var. Topdan Azərbaycanın hər bölgəsi ilə işləyirik. Kofta çeşidlərimizdə qısa qol, uzun qol, hər cür koftalarımız, yay və yaz mallarımızdır. Gəlib əldə eləyə bilərsiniz.